Vaxtınız xeyir olsun, dəyərli dostlar, dəyərli izləyicilərimiz. Xoş gəlib, səfa gətirdiniz. Gün başladı, günümüz bərabər başlasın. Xoş gördük, Elinor. Bərabər başlasın günümüz. Deyənə sizinlə də görüşə gəldi. Əziz tamaşaçılarımız, dəyərli Xədicə Sənan qızı ilə bərabər sizin qarşınızdayıq. Bu o deməkdir ki, artıq Azərbaycan televiziyasının efirində gün başladı deyib sizinlə görüşə gəldi. Unutmayın ki, bugünkü tarixə bir də nəzər yetirək. 31 may 2022-ci ildir. Tamamilə doğrudur, artıq bu ayda da vidalaşmış olduk. Bəli. Bu arada Elinor, səni görməyəmə çox şad oldum. Düşünürəm ki, bugünkü proqramımız da çox maraqlı olacaq, çünki özəl qonaqlarımız olacaq. Maraqlı söhbətlərin şahidi olacaqsınız, amma qonaqlarımıza keçməzdən əvvəl bir məsləhətimiz olacaq sizə. Keçid alırıq məsləhətə. Məsləhəti də mənimlə Xədicə sizə təqdim edəcək. Söhbət Kristal Abşeronun təqdim etdiyi Sky Home layihəsindən gedir. Çünki hətta bu layihə müasir memarlıq nümunəsi sayıla biləcək bir layihədir. Tbilisi prospektinin yaxınlığında Şəfaət Məktəb küçəsində inşa olunmaqdadır. Kompleks 3 modelin binadan ibarətdir. Tamamilə doğrudur, şəhərin istənilən istiqamətinə ora çatmaq çox rahatdır. Özəlliyi bundan ibarətdir ki, yerdən tavana qədər şüşələri var, yəni gözəl bir panoraması olacaq. İstifadə olunan bütün materiallar Avropa istehsalıdır, 20% ilkin ödəniş, 20 ilə də kreditlə sizin də Kristal Abşeronun təqdim etdiyi Sky Home-da mənziliniz ola bilər. Bununla bağlı nə etməlisiniz? Məlumat almalısınız. Ulduz 1544 qısa nömrəsi 050-272-1010 nömrəsi ilə isə bütün suallarınıza cavab tapa bilərsiniz. Bu bizim sizə məsləhətimiz. Amma əziz tamaşaçılarınızı unutmayaq ki, bugün may ayı ilə artıq yavaş-yavaş vidalaşacaq, amma may ayının da tarixdə qalması üçün təbii ki, biz olanlardan ki, keçənlərdən dəvət etdiyimiz qonaqlardan çox maraqlı mövzu ətrafında danışacaq. Sabahki günə gəlib çatanda isə sabah 1 iyun uşaqların beynəlxalq müdafiəsi günüdür və həmçinin iyun ayında da bilirsiniz də Azərbaycanımızda, Bakımızda nə olacaq? Yenidən bütün dünyanın gözü, diqqəti Azərbaycanımızda, xüsusilə Bakımızda olacaq. Çünki artıq dünəndən etibarən məlumat verilir ki, Formula 1 yarışlarına hazırlıqlar artıq sürətlə getməkdədir. Yaxın 10 gün ərzində artıq o Formula Bakı küçələrində öz gözəlliyini bütün dünyaya göstərəcək. Təbii, biz də bunun şahidi olacaq. Belə, biz artıq başladıq, qonağımız artıq gözləyir ki, biz onu təqdim eləyək. Deməli, əziz tamaşaçılarımız, qonağımızı dəvət etmədən öncə hər zaman söylədiyimiz kimi sabahımızı açırıq və təbii ki, sağlam bədəndə sağlam ruh olsun deyirik və çalışırıq ki, yuxudan oyanandan sonra harada olmağımıza nasıl olmayaraq idman eləyək. Və idman eləyəndə də uşaqlıq illərindən yadımıza qalan nədir? Kim sevirsə idmanı. 1, 2, 3, 4. Beləliklə, Mənsur Şərifov məşqçi dəvət edirik. Xoş gəlib, səfa getirmişsiniz. Xoş gəldiniz, necəsiz? Xoş gəldik. Ay, bugün sizinlə doya-doya söhbət eləyəcək və nəhayət düşünürəm ki, tam da məqamıdır. Passivlərin idmana cəlb olunması ilə bağlı mövzuya toxunaq. Necə eləyək ki, onları da cəlb eləyək? Bu, bizə aid deyil də, bilirsən. Salam, buyurəm. Əvvəlcə tamaşaçılarda günlərini xoş və cümrah olmağını arzulayıram. Nə gözəl. Passivləri necə idmana cəlb edək? Əslində, hər bir insan sağlam və cümrah eyni zamanda gözəl görünməyi istəyir. Razıyam. Və idman bizə bunlarla təmin edir. Və buna görə də biz idmanla məşğul olmalıyıq. Lakin passivlərə bir bağlıca mən deyərdim, motivasiya lazımdır. Bəki, yəni edək səhər-səhər. Etmək olar, bəli. Bir sual verəcəm, siz qara çay içirsiniz. İçirəm. İçirsiniz, onda sizə bir çay verəcək, əyləşin orada. Çox maraqlı bir söhbətimiz olacaq, amma bu əyləşmə o demək deyil ki, əyləşərə söhbət eləyəcək. Çünki arada bizim sizdən bir xahişimiz olacaq ki, tamaşaçılarımızı motivasiya vermək üçün və bizi izləyən tamaşaçılarımıza o enerjini biraz da yüksəlmək üçün bir-iki elementlər göstərmək lazım olacaq. Sizin məsləhətlərə ehtiyacımız olacaq, amma sizdən belə bir sual vermək istəyirəm ilk olaraq ki, neçə ildir idmanla, sırf idmanla məşğul olursunuz? Mən idmanla 1999-cu ildən məşğulam. 23 il. Hə, əvvəlcə jiu-jitsu idmanı ilə başladım. Sonradan judo, digər idman növlərinə də müraciət eləmişəm. Amma indi bax, o fərqli idman növlərinə məşğul olmağınız indiki idman növü ilə, yəni məşqçi olaraq sizə çox böyük kömək eləyir, elə deyilmi? Əlbəttə ki, yəni az yaşlarından idmanla məşğul olmaq bədən daha da möhkəmlənir, elastik olur və daha sağlam olsan, daha güclü olsan və növbəti gələcəkdə də bu sənə kömək edir. Biz sağlam olmaq istəyirik. Əlbəttə, biraz əvvəl Mansur çox maraqlı bir sıralamanı qeyd etdi. Gümrah, sağlam və gözəl. Çox təəssüf ki, bəzən bizə tam tərsinə olur. Gözəl olmaq üçün idmana gedirlər. Çünki artıq yay mövsümü başlayır. Bayaqları biraz biz söhbət edərkən soruşdum ki, ümumiyyətlə, oğlanlar mı, yoxsa xanımlar mı daha çox
gözəl fit vücuda sahib olmaq istəyir. Dedik hələ hər ikisi. Amma əsas məsələ burada gözəl görsənmək deyil, əsas məqsəd sağlıqlı olmaqdır. Elə deyilmi? 100% sağlıqlı olmaq birinci şərtdir. Yəni hər bir insan özünü nasıl hiss edəndə mənə elə gəlir ki, yadına heç bir şey düşmür, nə gözəllik. Hər dəfə özünə vəd edir ki, mən bugündən artıq idman hərəkətlərinə başlayacağam. Bayaq mən sizdən rica etdim ki, ümumiyyətlə idmana yeni başlamış insanlar, tənbəl insanlar və yaxud da ki, fasilələrlə, arayla idmanla məşğul olanlar həmən müəyyən hərəkətlərə başlayırlar. Amma düşünürəm ki, burada isinmə qaydaları çox önəmlidir. Bizim bildiyimiz, doğru bildiyimiz yanlışlar var. Bəlkə hansılarınızı göstərəsiniz bizə? Olar, mümkündür? Ümumiyyətlə, bütün idmanlarda fərqi yoxdur. Hər bir idmanda birinci növbədə isinmə hərəkətlərinə başlayır. Çünki oynaqlarımızı isindirməliyik, əzillərimizi isindirməliyik, datmalıyıq ki, və zədə almayaq. Çünki zədə alsaq, biz uzun müddət yenidən idmanı buraxmamalı olacaq. Bu da öz növbəsində bizi həvəsdən salacaq. Yəni, uzun müddətli buraxmaq bizi həvəsdən salır. O zaman başlayaq mı? İdman hərəkətləri göstərəcək, amma bura biz zalı düşünmürük də, yəni ki, zalar daxil olmadan. Biz evdə, işdə, işdə... Açıq havada, parklardan misal üçün. Bax, o hərəkətlərdən hər hansı birini göstərək ki, nə edə bilərik ki, ilk olaraq sabahımızı açarkən gümrah olaq, enerjili olaq. Sabahı açanda yenə də biz isinmə hərəkətlərini aça bilərik, oynaqlarımızı isindirə bilərik, özümüzü daha yaxşı hiss edə bilərik. Hansı hərəkətləri məsləhət edirsiniz? Və bunun üçün müəyyən standartlar var, hansı ki, dediyim kimi, bütün idman növlərində ilkin olaraq isinmə hərəkətlərindən başlayıq. Mütləq, birinci isinmədən başlayıq, o zaman başlayaq mı? Başlaya bilərik və bu isinmə necə olur? Yuxarıdan, başdan, ayağa. Sizin necə rahatdır? Burada mı daha önəmli? Fərqi yoxdur. Aha, siz izləyək. Buyurun. Başdan, ayağa doğru bütün əzərlərimizi, oynağımızı isindiririk. Başdan başladıq. Misal üçün, hər tərəfə 6-7 dəfə etməklə hərəkəti tamamlamaq olar. Başlayırıq boyundan. Ən çox sevdiyim hərəkətdir bu. Bir neçə quruq və 6-7 dəfə təxminən kifayət edir. Sonradan əks istiqamətlə və sonradan isə dartırıq. Bax, bu arada bu hərəkətləri edər ki, bu səslər ki gəlir, o gəlməlidir. Bəli, normaldır. Əgər belə səslər, yəni heç bir ağrı ilə özünü göstərmirsə, bu tam olaraq normal səslər. Yeri gəlmişkən, tam da məqamına düşüb, indi bizim aramızda tam da sağlam, 100% sağlam insanlar yoxdur. Müəyyən problemləri olar, yırtığı olanları var. Nə bilim, bununla yanaşı digər problemli olan insanlar var. Bax, ehtiyatla, amma sağlam şəkildə hansı hərəkətləri onlara etmək olar? Əslində, biz insanların çoxsu dərk etmir ki, yəni sağlam olmayan belində yırtıq kimi və digər problemləri olan insanlara daha vacibdir məşq etmək. İdmanla məşğul olmaq daha vacibdir. Gəl, beləlik də isinmələr bitirək yavaş-yavaş, sonra həmən keçək ora. Olar mı? Vaxtı itirməyək də. Oyundan başladıq, dartırıq, sağa. Sola, qabağa, ön hissəyə, sonradan keçirik kürəyi dartmağa, dirsəkdən qolu tuturuq və çəkirik bir neçə dəfə sağa. Sizdən də səs gəlir, ha? Hamı da gəlir. Sağa, sola, boyun arxasından sıxa bilərik. Sağ, sol, bel, dairəvi hərəkət, sağa, sola. Sonradan keçirir ayaqlara. Ən əsas da vacib olan idmanda... Bu hərəkətlərin hər birini 6-7 dəfə olmaqla eləyirək. 6-7, 10 dəfə də olar. 10 dəfə, məsəl üçün, digər istiqamətlə 10 dəfə eləyirik. Sonra keçid alırıq, yavaş-yavaş... Əsas da yavaş-yavaş düşürük aşağı hissəyə. Keçirik ən vacib dizlərə, içəriyə doğru. Halqavariş hərəkətlər eləyirik. Bəli, dairəvi hərəkət və əksinə, ikisini birləşdirib sağa, sola edə bilərik. Sonra azacıq streçing hərəkətləri ayağı yenə də, misal üçün. Bu hərəkətlər, aha. Ayaqlar, bunlar hər bir idman növündə var. Yəni, tək bu fitnesə aidiyyəti yoxdur. Ayaqlar önə doğru, ikisi də istiqamət olaraq. Arxa ayaq düz qalır, çox su səhv elədik bu əyirlər. Dartırıq, bu ayağın ön hissəsinin dartılmasına səbəb olur. Və yan, içəri hissələri dartmaq üçün yavaş-yavaş sağa və sola. Amma bunları bilmədən də, yəni birdən-birə eləmək böyük travma yarada bilər də. Asta-asta başlayalım. Asta-asta dartaraq aşağıya doğru oturur.
Və ayağın arxa hissəsi üçün pəncəni qaldırırıq. Daban yerdə özümüzə Mansur, əslində bu isimə hərəkətlərdir, amma mənə gəlir ki, vaxtın məhdud olan insanlar elə bu hərəkətləri həm vücudunuzu işindirirsiniz, düzdürmü? Bəli, səhər oyanandan sonra etmək biraz insanı cümrahlaşdıracaq, yəni özünü daha yaxşı hiss eləyəcək. Mənə elə gəlir ki, baxın, səhərimizi açan kimi hər hansı bir hərəkət eləsək, adi məsəl üçün bu hərəkət olsun, bu hərəkət olsun, bir yazı eləyən kimi istəsəniz insana enerji gəlir. Bəli, qan dövranı sürətlənir, ona görə insan özünü daha yaxşı hiss etməyə başlayır. Cümrah hiss etməyə. O zaman keçək həmən o problemi olan insanlara, tutaq ki, kimin protruziyası var, kimin yırtığı var. Onlar hansı hərəkətlərə daha çox üstünlüyü versinlər? Protruziya belində yırtıq olan insanlar bəzi məhdudiyyətlər var. Burada əsas ayaq üstü hərəkətlərdə biraz ehtiyatlı olmaq lazımdır. Ağırlıqla işlənən hərəkətlərdə ki, onurğa hissəsinə yük düşməsin. Daha çox sallanmaq olmalıdır. Sallanarkən belin oynanması. Problemi həll etmir. Həkimlər çox vaxt tövsiyə edirlər ki, üzgüçülüklə məşğul olsunlar. Bu da ona görədir ki, üzgüçülükdə belimizi dala arxaya doğru gəririk və bel statik vəziyyətdə əzəllər işləmiş olur. Amma həkimlərin biraz zalla bağlı fikirləri tam düzgün olmadığına görə onlar elə bilirlər ki, hamı zədalı. Peşəkar olaraq siz nə məsləhət görürsünüz? Hansı hərəkətlər eləsinlər? Trenajor zalında beli daha yaxşı yükləmək olur. Yəni, əzəlləri daha çox yükləmək olur. Çünki orada bizim işimiz ayrı əzəlləri, onsuz da ayrı-ayrı əzəlləri. İndi günü-gündən gözəlləşən paytaxtımızda o qədər gözəl parklar var ki, demək olar ki, hər parkda da müəyyən bu cihazlar yerləşdirilib. Elementar olaraq heç olmasa həmin o parklarda yürüyərkən oradakı o idman istifadə eləmək, əlbəttə ki, olar. Yəni, ən pisi pasiv qalmaqdır. Razəm, indi hansı hərəkətləri eləyə bilər? Əslində qalsa, hər şey var orada. Müəyyən trenajorlar var, düzdür, bunlar indi tam olaraq əvəz etmək. Amma əslində mən bir söz deyim sizə ki, sözləsi mənasında, baxın, bütün küçələrimizdə, bütün məhələlərimizdə artıq dövlət tərəfindən bu cür parkların salınması, doğru dedin, hətta məhələlərdə belə. İnsanların özünü rahat, gümrah hiss eləməsi üçün yaradılan şəraitdən istifadə etməyi bacarmalıdırlar. Onlar orada düşərkən, biz məsəl üçün sosial şəbəkələrdə də görürük, bir çox məqamlarda da görürük ki, yaxşı insanlar daha çox üst olurlar, rahat bir şəkildə hərəkətlər edirlər. Yəni, həm az yaşlılar, həm yaxşı insanlar ondur ki, biz səslənirik. Bunun üçün kifayət qədər şərait yaradılıb, yetər ki, özümüz özümüzə dəyər verir. Ona görə də ən vacib olan istək. Yəni, istək olandan sonra... Motivasiyadır, hə? Bəli, istək olsa artıq sən özünü motivasiya da verə bilərsən. Yəni, bu dəqiqə hər hansı bir videolara, YouTube-da və yaxud hər hansı bir trenerlə söhbət edə bilərsən və yaxud zala daxil olub oradakı ab-havada motivasiyaya düşə bilərsən. Yəni, birinci növbədə istək lazımdır. İstək olsa biz motivasiyanı əldə edəcəyik. İstəyi yaradmaq çətindir, yoxsa rahatdır? Adama baxır da, hə, Mansur? Baxır adama, fərdə bir şeydir. Nə ilə cəlb eləyə bilərik ki, insanlar artıq hər kəs sağlamlığına qovuşsun və hər kəs idmana meyil salsın. Yəni, mən öz növbəmdə söhbət etdiyim adama motivasiya verə bilərəm. Amma indi hər insanda fərqlidir. Yəni, hər insan fərqli şeylərin şahidir. Mansurun Instagram səhifəsini izlədim. Doğrudan da həm qürur hissi keçirtdim. Bu qədər nailiyyətlər əldə etmişsiniz, uğurları əldə etmişsiniz və istər-istəməz insan fikirləşir ki, yox, heç bir zaman nəyəsə başlamağa gec deyil. Bunu artıq biz də dəfələrlə söylüyürük. Yenə də söyləyəcək əlimizdə bu imkan olduğu halda. Çünki o qədər mətbuatda da yer alır bu kimi xəbərlər ki, 45-dən sonra, 50-dən sonra bəlli dərəcə almış insanlar da var ki, heç bir zaman idmanla məşğul olmayıblar, amma israrlı olublar, özlərinə inanıblar və düşünürlər ki, bax, bugün o gün olsun ki, idmanla bərabər məşğul olaq. Atalarımızın da yaxşı sözü var, deyil, bugün işdə sabaha qoymaq olmaq. Afərin. Məhz idmanla məşğul olmaq lazımdır, hə, Mənsur? Mənə gəlir ki, üzü yaya doğru gedəndə insanlarda daha çox enerji olur, amma bunu mütəmadi olaraq qoruyub saxlamaq lazımdır. Daha çox enerji olur, hamı da formada olmaq istəyir yaya gəldiyi üçün. Düzdür, biraz sağlamlıqla bağlı bizdə o fikir hələ tam olaraq cəmiyyətdə formalaşmayıb. Yəni, sırf olaraq sağlamlığımıza görə idmanla məşğul olmaq. Ona görə Xədicə xüsusilə vurguladı ki, gözəllikdən sonra sağlamlığımızı deyil də sağlamlığımızı düşünüb gözəlliyə doğru getməliyik. Məncə də, tamamilə doğrudur. Mənsə çox sağ olun gəldiniz.
Çox sağ olun sizlere. Sayenizdə bu motivasiya aldıq. Ötürdü izləyicilərimizə. Bəlkə də kimsə sizin söhbətinizdən sonra bugün bəhrələnəcək bizim söhbətimizdən və idmana başlayacaq. Sizə uğurlar. Sizə təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun. Yola salırıq sizi, amma əziz tamaşaçılarımız, sizə isə bir məsələni xüsusilə vurğulamaq istəyirəm ki, artıq bizim ölkəmizdə, Azərbaycanımızda, paytaxtımızda kifayət qədər bir daha təkrar edirik ki, parklar var, həmin o parklarda idman qurğuları var ki, həmin o qurğular vasitəsilə sağlamlığınızı qoruya bilərsiniz. Səhər saatlarında, gün orta, axşam saatlarında idman eləmək üçün bütün şərait yaradılıb. Tamamilə doğrudur. Hətta bəlkə biz orada sizinlə görüşə də bildik. Qısa bir fasiləmiz olacaq, daha sonra növbəti qonaqlarımızı qarşılayacaq. Sən həyatım, qolum qanadım, şöhrətim adım Azərbaycan. Qəlbimdə qaynar qızıldan çaylar, şöhrətim adım Azərbaycan. Gözümün işıqsan mavi xəzər, günəşlə bir oyanırsan sər-səhər. Gözəl Bakı göz bəbəyim paytaxtımsan, öz şəhərim, öz vətənim, öz baxtımsan. Gözəl Bakı göz bəbəyim paytaxtımsan, öz şəhərim, öz vətənim, öz baxtımsan. Sənsən həyatım, qolum qanadım, şöhrətim adım Azərbaycan. Qəlbimdə qaynar qızıldan çaylar, şöhrətim adım Azərbaycan. Sənsən həyatım, qolum qanadım, şöhrətim adım Azərbaycan. Qəlbimdə qaynar qızıldan çaylar, şöhrətim adım Azərbaycan. Respublikanın xalq artisti, dəyərli sənətkarımız Samir bəyin ifası ilə başladıq proqramımıza, canlı ifası ilə. Və bugün canlı ifalarla hələ də sizin qarşınızda olacaq. Əziz tamaşaçılarımız, xatırlatmaq istəyirəm ki, müşahidə edirdi Azərbaycan Respublikasının əməkdar artisti, çox dəyərli pianistimiz Nərgiz xanım Əliyeva. Sizi də salamlayırıq. Xoş gördük, xoş gəlib, səfa gətirmişsiniz. Bugün o qədər gözəl nəğmələr, musiqilər təqdim olunacaq. Özü də canlı ifalarla sizin zövqünüzə oxşayacaq. Gələn qonaqlarımızı istəyərdim sizə daha yaxından təqdim edim və dərhal mövzu ətrafında danışaq. Söhbət Ayşə Mehdiyevadan gedir bizimlə bərabər də həm dəyərli müğənnimizdir, xanəndəmizdir. Və opera ifaçısı gənc Lalə Sultanlı da bugün bizimlə bərabərdir. Sizi də salamlayırıq, xoş gördük. Samir Cəfərov hocam, artıq proqramımızı açıq elan etdik və düşünürəm ki, çox maraqlı bir söhbətimizin canlı şahidi olacaqsınız. Əziz tamaşaçılarımız, bugün 31 may gününü yaşayırıq və may ayı ilə yavaş-yavaş vidalaşırıq. Amma buna baxmayaraq, may ayı Azərbaycan tarixi üçün çox önəmli bir aylardan sayılır. Çünki məhz 28 müstəqillik günü bizim üçün önəmli bir tarixdir. Dünyanın hansı ölkəsində olmağından baxmayaraq, Azərbaycanlılar varsa müstəqillik günü qeyd olundu və elə məhz bu yaxınlarda da müstəqillik günü ilə bağlı bizim studiyamızın dəyərli qonaqları Qazaxıstanda idilər, müstəqillik günündə qeyd etdilər, gözəl Azərbaycan nəğmələri təqdim olundu. Gəlin daha ətraflı onların özündən eşidək. Çox sağ olun, minnətdaram. Sabahınız xeyir olsun. Çox gözəl bir tədbir oldu. Azərbaycanın Qazaxıstandakı səfirliyi tərəfindən təşkil olunmuşdu. Təbii ki, belə bir tədbirlərin özəlliyi də ondan ibarətdir ki, musiqisiz olmur. Təbii. Və orada həm sərgi oldu, həm mətbəximiz oldu və həm də musiqimiz orada. Eyni zamanda həm müstəqillik günümüzü qeyd etdik və
Qazaxıstan-Azərbaycan arasında diplomatik münasibətlərinin 30 illik yubileyini də qeyd etdiniz. Bəli, bəli. Orada çıxış edənlər arasında onların nazirləri də gəldi, təbrik elədilər bizi. Və gözəl musiqi proqramı da seçmişdik. Proqram çox zəngin idi bildiyimiz qədər. Bəli, Tofiq Quliyevdən başladıq. Aha. Və bilirsiniz, biz proqramda bir 15 əsər seçmişdik. Haradasa 30-a yaxın oldu. Çünki əlavələr istəyirdilər yerdən. Məsələn, Azərbaycanda uzun illər səfir olmuş bəzi adamlar var idi orada, Türkmənistan, başqa ölkələr. Sarı gəlin istəyənlər var idi ki, biz bunu çox sevirik, bu manaları çox sevirik. Biz de çok memnuniyetle onların isteklerini de hayata geçirdik. Üzeyir Bey'in musiqisi mütləq olmalıdır. Bizden hamısı əzbər oxuyurlar onları. Açıq xanım, siz de iştirak edirdiniz. Ben bir xüsusilə məlumatı ötürmək istəyirəm ki, Açıq xanım Mehdiyeva həmçinin Muğam Televiziya müsabiqəsinin iştirakçısı olub. Bugün sizə bir məlumat verəcəm. Çünki axşam saatlarında məhz Muğam Televiziya müsabiqəsi sizə təqdim olunacaq. Gəlin Açıq xanımı dinləyək, sonra ətraflı məlumatı diqqətinizə çatdıracağam. Sizin repertuarda nələr var idi? Siz təəssüratlarınızı bölüşərdiniz. Mən də hər kəsi salamlayıram, bizi izləyən tamaşaçılarımızı salamlayıram. Bizim də təbii repertuarımız biraz milliyə yaxın idi. Çünki muğamlarımız səsləndi, Azərbaycan xalq mahnıları və bəstəkar mahnıları səsləndi. Duetlərimiz həftə oldu Samir müəllimdən. Və onu da qeyd edeyim ki, Samir müəllim mənim həm də vokal müəllimimdir. Müəllimlə ifa etmək daha çətindir. Amma məsuliyyətliydi, həm də doğrudan da zövq aldım. Təşəkkür edirəm Samir müəllimə də. İrəvanda xalq almadı ifa etdik, Şuşanın dağları ifa etdik. Qarabağ mahnısı ifa etdik. Bir çox gözəl nəğmələr ifa olunub. Əgər sizin ifalardan danışırıqsa, vaxtı mı? Olar, mən düşündüm ki, sən o məlumatı söyləyəcəksən. Mən böyük məmnuniyyətlə istəyərdim ki, əziz tamaşaçılarımız hal-hazırda Ayşə xanımdan gözəl bir nəğmə dinləyək. Daha sonra diqqət Elinurda, çünki maraqlı bir xəbəri çatdıracaq bizə. Buyurun. Sevgilim seyr açıq, burada gəlik baharım. Dil açıq qəlbimizin ən şirin arzularım. Dil açıq qəlbimizin ən şirin arzularım. Anadır arzulara hər zaman Qarabağ. Danışan dil dodağım tərkəman Qarabağ. Qarabağ can Qarabağ ana. Her zaman Qarabağ, danışan dil dodağım tərkəman Qarabağ, Qarabağ can Qarabağ ana yurdum, Qarabağ can Qarabağ ana yurdum. Çəmənlərdə gəzib baxdım şux gözəli. Natavanın gəzəli, ruhumu burdan alır, Natavanın gəzəli. Anadır arzulara hər zaman Qarabağ, danışan dil dodağım tərkəman Qarabağ. Qarabağ can Qarabağ ana yurdum. Anadır arzulara hər zaman Qarabağ, danışan dil dodağım tərkəman Qarabağ, Qarabağ can Qarabağ ana yurdum, Qarabağ can Qarabağ ana yurdum. Azadlığında neçə qəhrəmanın adı var. Azadlığında neçə qəhrəmanın adı var. Poladın mübarizi, şəhidlərin qanı var. Poladın mübarizi, şəhidlərin qanı var. Anadır arzulara hər zaman Qarabağ. Danışan dil dodaq.
Mehdivanın təqdimatında Qarabağ nəğməsi təqdim olundu. Bir fərqli bir interpretasiyada. Bəli, çox fərqli idi, çox da maraqlı. Çox da gözəldir, çox sağ olun. Və əziz tamaşaçılarımız, elə məqamı ikən istəyərdim ki, sizə məhz Muğam televiziya müsabiqəsindən danışım. Bilirəm ki, bu həyəcanı siz yaşamışsınız. Təbii. Və indi də bu gündə bizim gənclərimiz və az yaşlarımız yaşayırlar. Və Muğam sevərlərin diqqətinə çatdırmaq istəyirəm ki, bugün Azərbaycan televiziyası məhz kameraları sizi, aparıcılar sizi Ağdamdan salamlayacaqlar. Xüsusilə vurğulamaq istəyirəm ki, artıq Muğam televiziya müsabiqəsi bir çox Azərbaycanın bölgələrini üst tutdular və bugün Ağdam Muğam mərkəzindən sizi salamlayacaqlar. Yenə də gözəl ifalar təqdim olunacaq. Odur ki, Azərbaycan televiziyasını mütləq izləyin, çünki uşaqlarımız təsniflər ifa edəcəklər, amma gənclərimizin çiyinlərində bir balaca yükü yavaş-yavaş artırırlar. Çünki Əli Ağa Vahid qəzəllərinə müraciət ediblər. Ediblər və gözəl musiqilər, muğamlar səslənəcək. Odur ki, bütün diqqət hal-hazırda Ağdamdan olacaq və belə-belə bütün bölgələrimizi gəzərək Şuşaya doğru gedəcəklər. İnşallah, odur ki, bugün axşam hamımız Azərbaycan televiziyasını diqqətlə izləyəcək. Bəli, o ki, qaldı sizin ifaya təşəkkürümü bildirmək istəyirəm. Çox da gözəl idi və gəlib çatırıq bizim gənc və çox istedadlı Lalə Sultanlıya. Siz də xoş gördük. Xoş gördük, bir daha sabahın soyu olsun. Sizin təəssüratlarınızı alaq, hansı hissləri keçirdiniz, hansı bu havada keçirildi bu önəmli gün? Təbii ki, təəssüratlarım çox gözəldir. Hər şey çox yüksək səviyyədə təşkil edilmişdi. Belə bir mötəbər gündə Azərbaycanı ölkəmizdən kənarda təmsil etmək hər şeydən öncə çox böyük qürur hissi yaşatdı mənə. Və belə gözəl və peşəkar bir komandayla olmaq ayrı bir zövq verdi. Əlbəttə, ümumiyyətlə, bu əlamətdar günü vətəndən kənarda qeyd etmək. Bu, tamamilə başqa bir hissdir, tamamilə başqa bir ab-havadır. Sanki buranın ab-havasını aparmışsın. Doğrudur, qürur vericidir başqa bir dövlətdə. İfaçları bilirik, ifaçlar gözəl nəğmələrini təqdim edirlər, amma bir də var ki, onları müşahidə edəcək profesional bir insan. Nərgiz xanım, siz də salamlayıram. Bilirəm, sizin də əhval-ruhiyyəniz gözəldir, o təəssüratlardan hələ də ayrıla bilmirsiniz. Siz də eşidək. Hər kəsi salamlayıram mən də. Biz birinci dəfə idi ki, biz Qazaxstanda, yəni mən özüm Sarı müəllim olub Almatada, amma Nur Sultanda birinci dəfə idi. Yəni biz belə möhtəşəm tədbirdə iştirak eləyirdik. Və proqramımız o qədər gözəl seçilmişdi. Sarı müəllim, yəni proqramı həmişə quranda, hər şey yəni nəzərə Azərbaycan əsərləri də olsun, xarici qonaqlar olacaq, xarici əsərlər də olsun. Yəni dediyim kimi proqram, bax sizdən eşitmək yəni, istərdim. Bir saatlik proqram oldu, 2 saat yarım yəni. o qədər ki bizdə əlavə əsərlər orada oldu ki, bazamızda maşallah. Təbii. Yəni var, ona görə Samir müəllim
Heç bir qonağın xətrinə dəymədi kimi. Yəni mən böyük məmnuniyyətlə bilsin nə istəyirəm. Yəmin o ifalar burada da səslənsin, amma efiri də nəzərə almaq lazımdır. Müəyyən bir qismi burada səslənəcək. Ən məşhur ifa, yəni əsərlərimizi biz orada ifa elədi. Ən məşhur, hamının tanıdığı. Yəni türk dilli dövlətlər bilirsiniz. Yəni operanı onlar da əzbər bilir. Bizim bütün operalarımız, xalq mahnılarımız hamısı xorla oxuyurdu. Yəni o qədər gözəl təsiratlarla. İnstrumental ifa səsləndi mi orada? Bəli, bəli. Hansı idi o instrument? Tədbir başlayana qədər, yəni məndən xahiş olundu ki, bütün Azərbaycan xalq mahnılarını, yəni piyanoda mən ifa eləyim. O zaman biz də sizdən xahiş edirik. Sofi Kuliyevin mahnılarını. O zaman biz də sizdən xahiş edirik. Qısa da olsa bizim üçün bir instrumental ifa təqdim edərdiniz. Nərgiz Əliyeva, piyanistimiz, əməkdar artistimiz hal-hazırda piyanoda bizə gözəl bir... Canlı bir ifasını təqdim edir. Buyurun. Əziz dost, Tofiq Kuliyevin şedevr əsərlərindən biri və ümumiyyətlə bu nəğmələri o qədər mən çox sevirəm. Niyə görə? Çünki Bəxtiyar filmində səslənən bütün musiqilərin hər biri mənim üçün çox doğmadı. Həm də Azərbaycan televiziyası üçün çox doğmadı. Çünki 1956-cı ildə ilk dəfə televiziyamız fəaliyyətə başlayarkən məhz bizim bu gözəl Nəcibə Məlikovanın təqdimatında məhz Bəxtiyar filmi tamaşaçılarımıza təqdim olundu. Ona görə təsadüfə baxın. Bu musiqilərin bir doğmalığı var bizim televiziyamız üçün, bizim özümüz üçün. Bilməm, hiss etdiniz yoxsa yox, Elnur da çox gözəl ifa etdi. Sabri müəllim, sizin təsiratlarınızı eşitmək istəyirəm. Çünki siz dünyanın bir çox ölkələrində olmuşsunuz və bir çox ölkələrdə Azərbaycan mədəniyyət günlərində Azərbaycan mədəniyyətini təbliğ etmişsiniz. Sizin tələbələriniz var hal-hazırda, fəxri adları daşıyan gənclər var, tələbələr var. Bunu bir çox insanlar dilə gətirməsə də biz bunları bilirik, bütün faktları bilirik. Hələ də sizdən dərs alanlar var. Bilirəm ki, gənclərin də bu sahəyə marağı getdikcə daha da artmaqdadır və inanıram ki, Azərbaycan musiqisi hələ də bütün dünyanı vali etməyə davam edəcək. Mütləq, mütləq dərəcədə. Çünki Azərbaycan musiqisi çox zəngindir. Bizim ərazimizdən qat-qat daha çox böyük mədəniyyətimiz var və hamını maraqlandıracaq bir mədəniyyətimiz var. Yəni, Sovetlər Birliyində həmişə Sovet musiqisi kimi olub. İndi Azərbaycan müstəqildir və Gedere fondunun sayın nəticəsində Azərbaycan musiqisi bir çox dünya arenalarına çıxıbdı. Muğamız yenidən həyat qazandı. Və mən düşünürəm ki, Azərbaycan musiqisi dünyanın hər bir yerində səslənir və çox həm qürur vericidir. Çünki bizim dünyanı maraqlandıracaq bir musiqimiz var, fərdi musiqimiz var. Və bundan da çox fəxr edirik və biz ondan da bəhrələndirik həm tələbələrimiz, həm bugün özündə də mən özüm bəhrələndirəm. Çünki o qədər böyük bir xəzinə musiqimiz var ki, adam öyrəndi ki, bunun sonu bilmirəm, nə vaxt qarır. Siz indi deyirsiniz bizim xəzinəmizdən, təbii ki, bütün dünyanı hər zaman valih edəcək doğrudan da bir xəzinəmiz var və önəmli məsələlərdən biri də budur ki, bilməm, digər dövlətlərin nümayəndələri tutaq ki, Azərbaycana gələrkən, onlar bilsin ki, bizim mahnılarımızı ifa edərlər, amma bizim qədər ifa edə bilməzlər. Əminəm ki, siz tutaq ki, İtaliyada italyan dilində onların operalarını səsləndirərkən, onlar heyrətlə sizə dinləyiblər, çünki çox gözəl həm tələffüz, həm də ki, ifa tərzimiz var. Bu yəqin yalnız bizə məxsusdur. Həm də bir məqamı xüsusilə vurğulayım, bax, gəlib çatdı. Eşitdiyimə görə Lalə xanım da məhz Qazaxıstanda onların məxsus gözəl bir nəğmə ifa edib, elə deyilmi? Bu barədə istəyərdik qısaca bir məlumat. Bir də onların ana dilində. Necə qarşılandı? Təbii ki, çox gözəl qarşılandı. Bu təklif Samir müəllimdən gəldi. Yeri gəlmişkən Samir müəllim mənim də, müəllimim də hal
hal-hazırda ondan vokal dərs alıram. Bülbül adlı onlarda çox məşhur olan, artıq milli deyə biləcəyimiz qədər çox tanınan və sevilən bir əsər ifa etdik və orada yerli iştirakçılar tərəfindən bu çox böyük rəğbətlə qarşılandı. Nə gözəl. Mən yalnız və yalnız sizə uğurlar arzulamaq istəyirəm. Bilirəm ki, Aşəm Mehdiyevanın da gözəl nəğmələri var. Bugün biz həm mövzu ətrafında istədik danışaq, həm də o gözəl ifanızı Qarabağ adı altında təqdim etdik Qarabağ nəğməsini. Çox da gözəl ifan. Çox da gözəl. Biz təşəkkür bildiririk gəldiyiniz üçün. Minnətdaram. Əziz tamaşaçılarım, bilirsiniz ki, biz fasiləyə ayrılacaq və növbəti yeni bir saatda sizinlə bərabər olacaq. Amma Aşəm xanımla biz sağollaşırıq. Növbəti saatda çox maraqlı ifalar təqdim olunacaq və bir qonağımız da var, elə deyilmi? Əlbəttə, amma fasilədən sonra qeyd edəcək. Gören her işken doldum, öğrenip ürven doldum, gören her işken doldum. Her bir derde ben doldum, seni gördüm ben doldum. Her bir derde ben doldum, seni gördüm ben doldum. Ele ben doldum, ele ben doldum, ele ben doldum Dilber. Kura bilmem yar sensiz, ele ben doldum. Ele ben doldum, ele ben doldum Dilber, kurabilmerem sensiz. Hiç kızı görmezdim, sana mı söylemezdim? Hiç kızı beni görmezdim, sana mı söylemezdim? Təşəkkürlər. İkinci saat dərbinizi xoş gördük. Azərbaycan Respublikasının xalq artisti Samir Cəfərov. Lalə xanım Sultanlının ifasında gözəl bir klasik əsərimiz səsləndi. Nərgiz xanım, sizə də dəyərin təşəkkürümü bildirmək istəyirəm. Hər birinizi ikinci saatda salamlayırıq və bizim növbəti bir qonağımız da var. İlkin qəhrəmanlı bizimlə bərabərdir. Pozitiv insan və ən əsası bitki üzrə mütəxəssis. Xoş gəldiniz. Xoş gördük. Necəsiz? Əla, super. Necə olmalı? Sizin verişiniz həmişəki kimi, super. İlkin, sən salamlayıram, xoş gəldin. Bugün biz musiqilərimizdən danışdıq, klasik musiqilərimiz ifa olundu, gözəl bir apava var idi. Bir də sənin bitki dünyanın qonağı olmaq istəyir. Çünki səsin Qəbələdən gəldi, mən orada baxdım, gördüm ki, ustad dərsi keçirdin. Sonra bu yaxınlarda bizim çox dəyərli Orxan Aslanovla tez-tez səni bir yerdə bərabər görürüm tədbirlərdə. Orxanı da buradan salamlayıram. Və istəyirdim ki, bugün təqdim edəcəyim mövzudan danışaq, görə bitkilərin hansı dünyasından danışacaqsa? Gül kimi söhbətin biz şahidi olacaq biz, hə? Əvvəla çox sağ olun ki, dəvət etdiniz. Hər zaman. Hər zaman mən sizin verilişinizə gəlmək çox sevinirəm. Çünki bilirsiniz, verilişin nə qədər
komandası peşəkar və pozitivdirsə, o qədər veriliş gözəl alınır. İnsan da öz-özünə ürəyincə olur. Təşəkkür. Əslən qalsın, siz özünüzdə çox pozitiv insan olduğunuz üçün və ən əsası bitkiləri sevən birisi olaraq bugün proqramımızın özəl qonağısınız. Bu nə gözəlliklərdir gətirmişsiniz? Əvvəl onu qeyd edim ki, biz gül kimi verilişimizin həmişə sonunda deyirik ki, əgər qonağımız sual verməyibsə, sizin əlavə sualınız varsa, şərh bölməsinə qeyd edin, cavablandıraq. Son günlərdə ən çox verilən suallardan biri də təbii mamır haqqındadır. Bəli, bu təbiidir və çox suallar verilir ki, buna necə qulluq olunmalıdır, əldə etdikdə nəyə fikir verməliyik. İstədim bugün buna daha çox vaxt ayıraq. Bəli. Çox gözəl deyil mən bu arada? Stabilizə olunmuş mamır gedir, dünyada da belə tanınır və buna qliçinin tərkibli dərmanlar vurulur ki, bu inkişaf etməsi... Canlı tabludur da o zaman. Əlbəttə ki, canlıdır və əsas odur, yəni böyümür, forması pozulmur. Hər bir insan evinə bunu əldə etdikdə, əlbəttə ki, bunu dekor kimi istəyir və düşünür ki, hətta bitki delədir. İnsan bitkini əldə etdikdə düşünür ki, əvvəla evdə harada yerləşdirəcəm və hansı bitki daha gözəl görsənlər. Onun yerlərini dəyişdirmək lazımdır. Bunun nə qədər ömrü var? Bunun əslində... Bunun istehsalçıları, yetişdirənləri 8-12 ilə yaxın zəmanət verir ki, görünüşü pozulmur. Nə gözəl. Bəli. Amma bəzi qaydalar var ki, onu bilmək lazım. Biz nəyə riayət etməliyik? Nəyə? Ən birincisi, birbaşa günəş şüfəsində təmasda olmalı deyil. Bəli. Olduğu halda rəngində solğunluq əmələ gəlir və balacalaşır. Ona görə birbaşa günəş şüfəsindən qorumalıyır. Bunu sulamaq lazımdır. Xeyr, bunu sulamaq lazımdır. Bunu demək olar ki, heç bir qulluğa ehtiyac yoxdur. Nə gözəl. Ən gözəli odur. Ona görə də çox insanlar bunu bəyənir. Gün düşməyən yerdə özəl divarınızdan asa bilərsiniz. Bəli, gün düşməli deyil, üstünə heç nə vurmalı deyil, havalandırma. Çünki quru yeri sevmir. Və rütubət 40-50 dərəcə olduğu otaqda daha yaxşı qalır. Amma üstünə su vurmaq heç məsləhət deyil. Sulamaq qaldı ki, sulamağa... Onda ehtiyac yoxdur. İlkin, sayənizdə hər dəfə gələndə biz yeni-yeni bitkilərlə məlumatlanırıq da. Artıq, misal üçün, biləyəm ki, bu qadın xoşbəxtliyə tanır. Amma saxsı diqqətimi cəlb elədi. Bu yəqin ki, bir işarədir də, bəylər, xanımlarınıza çiçək bağışlayarkən, bax, belə qablaşdırmalarda bağışlaya bilərsiniz. Əks cinsi nümayəndəsi. Buna dipçək art deyirlər də, yəni ki, son dövrlərdə bu çox maraqla qarşılanır. Demək olar, biz 5 ilə yaxındır bu dipçənin istehsalınla məşğulu. Burada demək olar, nə görürsə, hamısı əl işidir, sıfırdan. Yarı bir-birindən ayırmayaq da, çiçək özü qadın xoşbəxtliyidir, amma qadın da tək xoşbəxt ola bilməz, elə deyil. Bu dipçəklər çox sevilir, mən özüm həddini atıb çox. Hətta cüddülər. Və hamısı əl işidir. İçinə də biz maddələr vururuq ki, bir müddətdən sonra o suyu keçirdib şəkil pozulmasın. Və demək olar ki, 5 ildir biz bunu istehsalına məşğuluq. Hələ ki, şükür olsun, problemimiz yaşamıyor. Şikayət olun, nə gözəl. Yanındakı bitki nədir? Yanındakı bitki haqqında da məlumat vermək istərdim. Nə maraqlıdır bu? Maraqlıdır, mənim özümün də ən bəyəndiyim bitkilərdən biridir. Çin pul gülü gedir bu bitki. Biz pul gülü tanıdığımız kimi, Çində də bu gülü pul gülü kimi tanınır. Və bir az qulluq haqqında məlumat vermək istərdim. Bu krasu növlərinə aiddir. Bəli, sukulentlərə aiddir. Hansı ki, çox suyu sevmir. Və ən böyük səhvlərdən biri odur ki, bu bitkini tez-tez suluyurlar. Tez-tez sulandıqda yarpaqlarını açmır və çürümə prosesi başlayır. Amma qulluğu sadə sayılan bitkilərdən biridir. Torpağı tam quruduqdan sonra sulamalıyıq, evimizin işıqlı yerində olmalıdır və birbaşa günəş şüfəsində təmasda olmalıdır. İlkin, yəni böyüyəndə nə qədər böyüyür? Böyük bitki olur, çox böyük bitki olur. Aa, yəni dipçəyə bölüm balacadırsa? Digər pulgülü kimi, bu da həmin çox böyük ağac kimi olur. Siz də gördünüz, dəyərli qonaqlar. Bugün qonağımız qəhrəmanlı İlkin, mən biləm ki, Samir müəllimin də bu çiçəklərə, bitkilərə çox böyük marağı var. Ona görə biz sizə müdaxilə eləmədən istədik dinləyəsiniz ki, çünki İlkin o qədər ətraflı bizə məlumat verir. Gördünüz kimi biz də sustuq yalnız və yalnız onun dediklərinin hər birini dinlədik, bildik. Samir Cəfərzadə sizin qonağınız olub? Xeyr. Onu belə onu deyəcəkdim, mütləq. Bizim ailəmizin üzvüdür, Gül kimi proqramın aparıcısıdır və Gül kimi də proqramdır, mən sizə deyim. Bazar günü səhər saat 10-da tamaşaçılara Gül kimi proqramı təqdim olunur, bitkilərlə bağlı məsləhətlər verir. Əgər sizin bitki sevginiz varsa, məhz İlkinin verişinin qonağı ola bilərsiniz.
Vallahi ben özüm de öyle təbiyyətlə bağlı olan bir insanım. Özüm kənddə böyümüşəm. Yani çok sevirəm. Hatta vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Ümumiyyətlə, yani, bitkilər bilirsiniz də, çok həssas çok sevirəm, olurlar. Çok sevirəm. Beləliklə, gül kimi verilişin növbəti qonağı Samir Cəfərov olacaq. Bu artıq təsdiqləndi. Samir, səndən isə gözəl bir nəğmə istəyirəm tamaşaçılara təqdim edək. Hansı ki, tamaşaçılarımızın çoxsaylı xahişini nəzərə alaraq bu mahnı səslənir. Fani dünya səslənəcək. Bitkilərimiz də dinləsin. Teşekkürler, minnettarız. Gül kimi verilişində indi görün neler baş verecek. O da ki, mütləqdir ki, her pazar günü səhər 10'da Azərbaycan Televiziyasının efirində Gül kimi verilişini izleyin. Növbəti qonaq artık xalq artisti Samir Cəfərov olacak. Tamamilə doğrudur ve pozitiv aparıcı ile beraber. Bu arada Elnur biraz evvel qeyd etdi ki, ustad dərsləri keçmişdi. Bəli, Qəbələ Dövlət Peşə Məktəbində tədbirə çağırmışdılar. Hansı ki son dərsləri idi. Mən də çox sevindim. Şad oldum. Həqiqətən heç mənim özümün xəbəri yox idi ki, belə peşə məktəbləri aktiv işləyir. Və mən bağban kurslarında elə bir sonuncu dərsi bir yerdə etdik. Həqiqətən də ən böyük problemlərdən biri bağbanların çatışmazlığıdır. Yoxdur. Demək olar ki, çox azdır. Bütün bu böyük otellər, restoranlar hamısı bağbanda əziyyət çəkir. O qədər tanışlarımız var ki, işləyirlər.
Həqiqətən özümün belə məsləhət görəsi adamlarım çox azdır. Əslində bağbanın işini o qədər sadələşdiriblər, adiləşdiriblər ki, düşünürlər ki, bitkidir də, ara sıra sulayacağım. Bəli. Yaxşı halda bəlkə də onu kübrələndirəcəyim ki, normal qalsın. Ən azı qışı keçirdəcəm. Mənə elə gəlir ki, son dövrlərdə bilirsiniz nə edirlər. Deməli, hazır açılmış güllər yoxdur. Onları əkərək bağban olduqlarını sübut eləməyə çalışırlar ki, hazır güllərdir. Əkdim, bir müddət sonra solurlar, onlara baxa bilmirlər. Ona görə də məncə çox vacib və anında atılmış addımdır. Əlbəttə. Əlbəttə ki, biz də çalışırıq ki, yəni həqiqətən mən orada olduğum çox sevindim. Ən çox ünvanlanan suallar nə idi ilkin? Ən çox bitkisevərlər tərəfdən. Bitki sevərlər tərəfdən ən çox ünvanlanır ki, əkəndə nəyə biz fikir verməliyik? Hı-hı. Çox zaman əkəndə bitkini misal götürür, qazır, əkir. Amma düşünmür ki, yol misal bu tərəfdəndir. Hı-hı. Və arxası dağ ərazisidir. Aha. İnsanlar yol tərəfdən keçirsə, hər zaman bitkinin üzü, çiçəyi ən şəhli tərəfi insan tərəfi əkilməlidir. Hı-hı. Və əkəndə dərinlik nə qədər olmalıdır? Təbii ot örtüyünün baxımı, hamısı əziyyət çəkir təbii ot örtüyündən ki, hər zaman yaşlı olmur. Gün tərəfi çox önəmlidir, hə? Yəni, bostan... Açıq havada əkiləndə əsas odur ki, onsuz da gün düşür. Amma əsas odur ki, bitkiləri əldə etdikdə istər-istəməz hər tərəfə eyni olmur. Çiçək açanda da hər tərəfə açmır. Və hər zaman deyirik ki, çiçəklər insanlar tərəfə baxmalıdır. Əslində biz çox şanslıyıq, çünki ölkəmiz, vətənimiz elə bir yerdə yerləşir ki, günəşdən də boluq, elə deyil. Əlbəttə. Yəni, təbiətin bütün gözəlliklərini hiss eləyə bilirik. Amma təbiətdə təməs olduğumuz halda onlar çox həssas olurlar. Biz onlara diqqət yetirməliyik. Dili yoxdur ki, desin, şikayət eləsin ki, ay, bura külək olan yerdir, mən burada bitki olaraq açıla bilmirəm, büyüyə bilmirəm. Burada meyvə ağaclarında qeyd etmək olar, elə deyil. Əlbəttə. Və yaxud da ki, çiçəklər olsun. İndi düşünürəm ki, bu pandemiyadan sonra hər birimizin həvəsi artdı artıq bağ evlərinə. Və bağda yaşayarkən hər birimizi göz oxşayan mənzərəni nələr verir? Təbii ki, çiçəklər, bitkilər. Ona görə də onun diqqət yetirmək lazımdır. Yay mövsümü artıq başlayıb və yavaş-yavaş bu landşaft dizaynlarına daha çox diqqət yetirməyə başlayıblar. Həyəti gözəlləşdirməyə nə məsləhət görərdiniz? Nəyə daha çox diqqət yetirsinlər? Əlbəttə ki, yay mövsümündə ən çox diqqət yetirilərsi sulanmasıdır. Hı-hı. Və yay mövsümündə problemlərdən biri də odur ki, qış mövsümündə bağlara çox insanlar baxmır. Düşünür ki, yağış təbii, yəni qalacaq bitkilər. Amma əlbəttə ki, elə deyil. Əslində hazırlıq işi qışdan başlanmalıdır. Əlbəttə ki, əslində qışda da bağa baxmaq lazımdır. Lazımdır. Elə deyil. Bəli, qışda da, yazda da. Hı-hı. Və indiki dövrdə ən çox suya diqqət yetirməliyik və ayda bir dəfə də olsa bitkilərimizə gübrə verməliyik ki, bu Bakı ərazisində torpaq biraz mineral cəhətdən azdır. Hı-hı. Və ona görə çalışıb daima gübrələr verməliyik. Yaxşı bir məsələyə toxundun İlkin. Biz adət üzrə artıq sizdən məlumat aldığımız üçün bilirik ki, ev bitkilərini həmən sulamaq olmaz. Yəni su bir gün dinlənməlidir, daha sonra çiçəkləri bitkilərimizi sulamalıyıq. Bəs çöldə əkilən bitkilər necə? Çöldə əkilən bitkilər üçün ən əsas fikir verməliyik ki, duzluluq olmasın. Hı-hı. Əgər öz suyumuzdursa, həyətimizin quyusundansa, mütləq onu yoxlamalıyıq. Bəli. Çünki çoxsa həyətlərdə bir də görürsüz ki, yan qonşuda yaxşı su çıxa bilər, amma bizdəkində duzluluq çox olar. Bəli. Mütləq onu yoxlamalıyıq. Amma əlbəttə ki, belə adi sudan veririksə onu verə bilərik, çünki o qədər suyu biz saxlaya bilmərik. Bəli. Bütün ətraflı məlumatı isə düşünürəm ki, İlkinin proqramını izləyərkən əldə eləyə bilərsiniz. Əziz tamaşaçılarımız, unutmursunuz ki, Azərbaycan televiziyasının efirində hər bazar günü 09:30-da, yəni 09:30-da onun yarısında Gül kimi verilişini izləmə imkanınız var. Və bugünü bu qədər verilişimizi yavaş-yavaş yekunlaşdırmaq istəyirik. Amma təbii ki, məsləhətimizə keçid almadan öncə bir məlumatı verək ki, bizim çox dəyərli Lalə Sultanlının gözəl bir ifası təqdim olunacaq. Lalə Sultanlı bizə gözəl nəğməsini sonda təqdim edəcək, amma bu vaxt ərzində isə bizim sizə məsləhətlərimiz var. Təbii ki, ev almaq istəyənlərin nəzərinə Kristal Abşeronun təqdim etdiyi Skyhome layihəsindən danışmaq istəyirik. Tbilisi prospektinin yaxınlığında Şəfaət Mehdiyev küçəsində inşa olunmaqdadır və kompleks 3 modern binadan ibarətdir. Əlbəttə, istənilən istiqamətdə oraya yaxınlaşmaq çox rahatdır. Özəlliyi ondan ibarətdir ki, Avropa standartlarına uyğun təmirlə təhvil olunur. Yerdən tavana qədər şüşələri var. Gözəl bir panoraması olacaq. 20% ödəniş, 20 ilə də kreditlə sizin də Kristal Abşeronun təqdim etdiyi Skyhome-da mənziliniz ola bilər. Ulduz 1544 qısa nömrəsi 050-272-1010 nömrəsi ilə əlaqə saxlayıb bütün suallarınıza cavab tapa bilərsiniz. Bu bizim sizə məsləhətimiz idi. Unutmayın ki, gün başladı bitəndən sonra əziz tamaşaçılarımız saat 12-də Azərbaycan televiziyasının efirində xəbərlərin yeni buraxılışı sizə təqdim olunacaq ki, mütləq izləyin. Bu gün isə may ayı ilə də ümumilikdə sağollaşırıq və sabah da çox gözəl bir gündür. Tamamilə doğrudur. Odur ki, sabahki gününüzü qaçırmayın. Uşaqlarla bərabər olacaq. Çünki uşaqların hüquqlarının müdafiəsi günü olacaq.
Belə, təşəkkür edirik dəyərli qonaqlar gəldiyiniz üçün və yavaş-yavaş yekunlaşdırırıq. Və sonda da gözəl bir ifa ilə xoşça qalın deyirik.